Salamu aleyküm dostlar. Yola piləkənlərlə qalxırıq Laçında məktəbə. Getməmişdən qabaq bir şey deyim. Həqiqətən tam səmimi deyirəm, Allah anlasın. Çox belə deyim də, yəni çox yerlərdə olmamışam, yəni sosial şəbəkədə zaten. Yəni, açığını deyim, məktəblər, müəllimlər çox xoşbəxtdirlər. Baxın, baxın. Mənzərə, təbiətə baxa-baxa qalxasılar düz məktəbə. Gəlin biz də piyada qalxaq. Bax, kim oxuyasınızsə, bax, buralardan qalxaqsın məktəbə. Bax, yüksəkliyə qalxdıqca ki, mənzərə, görüntü çoxalı. Bax, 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 bax. Hələ bir xeyləm yer var imiş, hələ mən özümü birinci dəfə çıxıram. Bu gecə inşallah burada işləyəcək, gecəsində. Baxın. Hələ məktəblər üçün səhər idmanıdır bu da. Biraz təngi nəfəs oldum. Və pələkənlərdə təmir işləri gedir. Tam hazırdır öyle. Amma qışda qarda burası təhlükəli olacaq da bura. Bu əməldə yol var imiş. Ha, bildim mən. Burada binalar var. Tam dəqiq bilinən, baba, bir dənə bina budur. 2 mərtə, 3 mərtə bə. Sonra biri budur. Bilmirəm nə binasıdır. Nəsə bu bina. Muzey, belə falan, kinə teatrıca da oxşuyor. Yollar. Dolama yollar. Satır ucu. Traktörs məndən qabağa gəldi. Videonu biraz kəsirəm. Qabaqdan çəksəm. Piləkən yol. Səhər idmanı eləmək istəyənlər bu yolla gələcəkdir. Gələ bilər. 200? Səhə bu da axırı. Yaxşıdır da həmin idmandır, hə? Day. What? Getmişdir. Maşın yola. Sağdan, soldan. Son vardı 100%, anı da. Son vardı 100%. Ha, güzək yaxınlanır, baxaq. Məktəbə. Burada gör nə qədər uşaq oxuydu, məktəbin uzunluğuna bakıyor. Həqiqə, maşallah. Yəqin, bir nömrə məktəb oxudu, bir rayon mu oxudu? Verəcək. Hansı səhnə? Uzaq düşür. Komutan deyil, arxa ilə. Hava. Necə? Hava qaralar yerində içində təmir işi gedir məktəbin. Mən özüm elə 7-8 aydır buradayım. Birinci dəfə gəlirəm bura. Məktəbin yan hissəsi. Stola. Belə-belə. Bu da məktəbin arxa hissəsi. Ama ama. Məktəbin. Bu boyda məktəbin həyəti balacadır. Çox balacadır. Yaqın ki, bir nəsə fikirləşəndən. Səhv bu qədər dostlar. Mən çəkişim hələkinin sona çatdı. Videonu
izlədinizsə bəyənməyi unutmayın. İnşallah Laçından yeni videolar çəkib paylaşacağım. Çox təşəkkürlər olsun bəzi səbəblərdən dolayı telefonum yaddaşında çəkdiyim videoları. İnşallah səbir olun paylaşacağım. Sağ olun.